Bugün sizə bir çoxlarınızı maraqlandıran və hələ də bir çoxlarınızın bilmədiyi EMG müayinəsi haqqında danışmaq istərdim. EMG müayinəsinin açılışı elektroneuromiografiya müayinəsi olaraq gedir və bu, bir çox sinir əzələ xəstəliklərinin diaqnostikasında mühüm rol oynayan bir müayinədir. Elektroneuromiografiya müayinəsi zamanı biz bir sıra periferik sinir və əzələ xəstəliklərinin diaqnozunu qoyuruq. Tunel sindromları, radikulyar sindromlar, belə ki disk yırtıqları, kələf sindromları, doğuş travmaları zamanı yaranan pleksopatiyalar, polineuropatiyalar və bir sıra əzələ xəstəlikləri, genetik xəstəliklər, məsələn, miopatiya xəstəliyi kimi, daha ciddi bir xəstəlikləri, motor neyron xəstəlikləri dediyimiz ölümcül xəstəliklər olan motor neyron xəstəliklərinin diaqnozunu qoymuş oluruq. Xülasə, belə deyə bilərik ki, əllərdə, ayaqlarda uyuşma, keyimə, gizilti, eyni ilə bir pariz, əzələ gücsüzlüyü, əldə tutum qabiliyyətinin zəifləməsi, ağrı sindromları, eyni ilə üst siniri iflicçlərində biz elektroneuromiografiya müayinəsindən istifadə edirik və bir sıra bu kimi xəstəliklərin diaqnozunda məhz bizə elektroneuromiografiya müayinəsi yardım edir. Bu zaman nəinki biz xəstəliklərin diaqnozunun qoyulması, eyni ilə xəstəliyin ağırlıq dərəcəsinin ölçülməsində də istifadə edirik. Yəni, xəstəliyin ağırlıq dərəcəsini yüngül, orta, ağır deyə qiymətləndiririk və bunlara müvafiq olaraq biz müalicə taktikası seçmiş oluruq. Elektroneuromiografiya müayinəsi əsasən iki hissədə icra olunur. Birinci hissədə sinir ötürücülüyü yoxlanılır. Bu, dəri üzərinə qoyulmuş səthi elektrodlar vasitəsilə olunur və müayinə olunmuş sinirlər həkim, nevroloq, neurofizioloq tərəfindən seçilir. Yəni, elektroneuromiografiya müayinəsi məhz həkim, nevroloq tərəfindən icra olunur. Birinci hissə bitdikdən sonra, əgər ehtiyac olarsa, biz ikinci hissənin müayinəsini aparırıq. Bu, iynə elektromiografiyasıdır ki, bu zaman müəyyən əzələlərə iynə elektrodlar qoyulur və onun vasitəsilə əzələlərin aktivliyi və əzələlərdə olan patologiyalar aşkar olunur.